44 günlük vətən müharibəsinin daha bir qəhrəmanı şəhid Elşən Təvəkküloğlu Mehbalıyevdir. Azərbaycan Silahlı Qüvvələrinin kiçik giziri olmuş Elşən Mehbalıyev Suqovuşan istiqamətində gedən döyüşlərdə şəhid olub. Qeyd edək ki, Mehbalıyev şəhidlik zirvəsinə ucalmamışdan bir neçə saat əvvəl ITV kanalının hazırladığı süjetdə çəkilib. O, hətta Azərbaycan himnini ifa edərək ordumuzun vətənpərvərlik ruhiyyəsini nümayiş etdirib. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020 20-ci il tarixli sərəncamına əsasən Elşən Mehbalıyev ölümündən sonra vətən uğrunda medalı ilə təltif edilib. O, həmçinin Azərbaycanın Suqovuşan qəsəbəsinin işğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidlik və şücayət nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 29 dekabr 2020-ci il tarixli sərəncamına əsasən ölümündən sonra Suqovuşanın azad olunmasına görə medalı ilə təltif edilib.